Hər vaxtınız xeyir, dəyərli seyircilər. Adəti üzrə siz bilirsiniz ki, həmişə mən çıxışma başlamışdan öncə ya tarixdən, ya fəlsəfədən, ya ədəbiyyatda nəsə misal çəkirəm. Amma bu günlərim birbaşa keçirəm mövzuya və gətirəcəyim misalları salarım arxa plana. Nəyə görə? Çünki dünən də sırağa gündür. Çox qəzəbləndirən, məni qəzəbləndirən bir hadisə eşitdim. Bu Maral Nacaryan erməni snayperinin həbsdən, əsirlikdən azad olması. Mənə də gəlir ki, bütün Azərbaycanlıları bəzi zümrələrə çıxmaq şərti ilə hamını qəzəbləndirib, əsəbləşdirib. Bilirsiniz, bunu hansı ixtiyardan əsirlikdən azad elədilər? Deyə bilərlər ki, güya ki, beynəlxalq təşkilatlar təzyiq göstərdi, yalan söhbətdir. Çünki bu qadın terroristdir və terroristə görə heç bir beynəlxalq təşkilat müraciət eləməz. Bu yalan sözdür. Sadəcə olaraq Moskvanın hər bir əmrinə biz müntəzirik deyə Moskva əmr verdi, biz də əmri icra elədik. Təsəvvür edirsiniz, snayper nə deməkdir? İndi bu azad edilənlərin heç birinin nə övladı, nə qohum qardaşı cəbhədə olmayıb. Ona görə bunları belə yandırmır. Çox asanlıqla bunu həbsdən azad edədilər əsirlikdən. Bilirsiniz, snayper nə deməkdir? Baxırlar filmlərə, xarici filmlərə, evlərin damından kimisə vururlar, ya küçədə kimisə vururlar. Bu şəhər mühitində adam vurmaq, adam öldürmək hasan məsələdir. Amma dağlıq yerdə, dağlıq, təpəlik, meşə, köl, köz olan yerdə adam vurmaq o qədər təcrübə tələb eləyir ki, o qədər məharət tələb eləyir ki, bu qadın elə belə qadın deyil. Bu qadın çox mahir snaypercidir. Və bunu belə asanlıqla əsirlikdən azad eləmək olmazdı. Və bunu əsirlikdən azad eləyəndə niyə özünüzə sual vermədiniz ki, axı bizim onlarla Azərbaycanlı qızı bugün əsirlikdədir? Niyə bu sualı özünüzə vermədiniz? Çünki ermənidir. Erməni azad olunmalıdır. Biz özümüzünkilərə zülm eləməkdə mahirik. Tək özümüzə zülm eləyək. Sabir demişkən, biz baz veririk, baz alırıq qardaşımızdan. Çıxmaz, çıxa bilməz də bu adət başımızdan. Bilirsiniz, bu snayper elə bir məharət tələb eləyir ki, deməli, bu gedəndə döyüşə, yəni ova deyirlər, ova gedəndə bu cibinə adətən qoyur 5 patron. Bunların heç biri boşa çıxmır. Deməli, 5 patron 5 Azərbaycanlıların qətli deməkdir. Deməli, bu sentyabrın 27-sindən, yaxşı oktyabrın birindən gəlibsə, Livandan deyirsə, həsən inanmıram mən və Ermənistandan gəlib. Çünki 28 ildir biz ancalan eşidirik. Bu gəlibsə, deməli, bu bir ay yarım ərzində, deyək ki, bir ay ərzində ən azı 10-15 Azərbaycanlıların qətlə getirib. 10-15. O anaların ahı tutsun sizi ki, siz bunu azad elədiniz əsirlikdən. Qorxmursunuz bəs Allahdan. Təsəvvür edin ki, bu qadın 10-15 Azərbaycandan qətlə yetirib. Özdə kimə baxsanız, kim ki aldından vurulub, deməli, bunu həmən bu qadın vurub. Adətən belə olanda killerlər həbsxanada düşəndə bunun iki barmağını kəsirlər. Bir kitab var, kitabda da oxumuşam, həyatda da bilirəm ki, snayperlərin, deməli, iki barmağını kəsirlər. Çünki bu adamın çörəyi adam öldürməkdən çıxır. Barmağı bunun kəsilsə, iki barmağı. Artıq bu çörəkdən qaldı. Biz bunu çox böyük məmnuniyyətlə bunu həbsdən, əsirlikdən azad eləmişik. Bəlkə demişik, get yenə gələrsən. Heç istisna olmur ki, deyil ki, bu qadın bir də gələsidir bura. Sifətində bir gülümsər çöhrü ilə şəklində vermişsiniz mətbuatda. Bir gülə-gülə baxır, sanki deyir ki, nə oldu, mənə qardır siz. Bunun iki barmağı kəsilib elə göndərilməliydi. Onda bir də qələt eləyib başqa yerə getməzdi və bir də bura gəlməzdi. Bu qadın istisna deyir ki, bəlkə bunun atası da, anası da, bəlkə 1-ci Qarabağ savaşında iştirak eləyiblər. Keçirim ikinci məsələyə. İkinci məsələdə bilirsiniz, bu yapın qurultayı oldu. Bu yapın qurultayı, ümumiyyətlə bilirsiniz, bu nə qurultaydı, mən adından da məlum deyil ki, yap nə deməkdir? Yeni Azərbaycan partiyası. Bu adı da yarım çıxdı. Qüsurludur, bilirsiniz. Yeni Azərbaycanın nə partiyası? Bilirsiniz, komünist partiyası bildik adından, komuna sözündən deyil. Komünist partiyası bildik. Sosializm partiyası var, Çində var idi. Sosializm nə deməkdir? Ondan sonra Milli İstiqlal partiyası bildik ki, bu millət sözündən deyil. Milli Dirçəlik partiyasını bildik, bu nə deməkdir?
İttihat və Tərəqqi Partiyasının birlik bu nə deməkdir? Amma bu yeni Azərbaycan. Azərbaycan bilirsiniz yeni dövlət deyil. Bu qədim dövlətdir və dövlətçil ənənələri var. Və heç kim bunun fərqinə varmır ki, yeni Azərbaycan partiyası nə deməkdir? Bir inandırıram sizi, bunun baş hərflərini götürəndə elə biabır sözlər deyirlər bu partiyaya ki. Mən Xəzərlə çəkirəm. Yeni Azərbaycan nə partiyası? Yeni Azərbaycan Milli Partiyası, Dirçəlik Partiyası. Adı bunun qüsurludur. No, doğrudan bir dilçi yox idi bunların içində başa salsın ki, bu Azərbaycan, bu partiya yarım çıxdı. Bilinmir, məzmun adətən partiyanın məzmunu bunun içində olmalıdır, daxilində bilinməlidir ki, bu nə partiyasıdır. Başqa partiyaları ələ salmışsınız, amma özünüzdən danışın. Ümumiyyətlə, yax partiyası yoxdur, bir siyasi partiya kimi yoxdur bu partiya, bu nə iş görür bilinmir. Yalandan da deyirlər ki, 700-800 min üzv var, ola bilər, bu həqiqətdir. Bunları siz şallah gücünə gətirmişsiniz, partiyaya üzv eləmişsiniz. Və indi də, bilirsiniz, bu yəqin ailə partiyasıdır. Ailə partiyasıdır. Çünki mən belə başa düşdüm. Partiyanın, necə deyirlər, başçısı prezident, muavin də vitse prezident, həyat yoldaşı. Ondan başqa da, bu necə deyirlər, quruluşda da belə gedir. Prezident və vitse prezident. Bir nəfər də o gün çıxış eləyib, belə bir söz dedi. Dedi ki, bu tarixdə belə şey olmayıb. Bu birinci dəfədir bizdə. Yox, tarixdə belə şey olub, belə hadisələr olub tarixdə. Uzağa getməyək, elə bir yaxın keçmişimizdən. İranda Şah 41-ci ilə gəlmişdi. Necə deyirlər, hakimiyyətə. Atası da Afrikaya qaçmışdı. Və 67-ci ildə bu arvadını, üçüncü arvadını, Fərəh Divanı elədi Şəxinya, yəni Şahbanu. 67-ci ildə Fərəh Diva Şahın arvadı oldu Şahbanu. Sonra 79-cu ildə bunların nəticəsini gördünüz nə oldu? Qaçdılar, getdilər. Bu tarixdə belə birinci bu hadisə olub. İkinci hadisə olub Çavşesko, Rumıniyada. Özü əvvəl sədr idi, belə bir vəzifə var idi, sədr, sonra oldu premier, sədr yenə sayıldı, sonra prezident oldu. Və həyat yoldaşı oldu vice premier və akademiyanın, necə deyirlər, sədri, Elmlər Akademiyasının. Halbuki bu qadının al təhsili yox idi. Nəinki al təhsili, heç iftidai təhsili yox idi. Toxucuydu bu qadın. Bu qadın da talihini gördünüz. Bu qadın, ər-arvadım, Nikola Çaşovski ilə bunun. Mən iki də şey idilər, necə deyirlər, biri prezident, biri, necə deyirlər, başnazir və bunların aqibətini gördür. Mən bir qədər kənara çıxmaq istəyirəm, bu, ola bilsin, mənim bu çıxışıma aidiyyəti yoxdur. Bu, deməli, İran şahı, Fərəhlə Şahın şah qaçanda, yanvar ayının 17-sində, 79-cu ildə. Mənə deyə bilərsiniz, mən nəyə görə İrandan misal gətirirəm? Çünki mən sənətimə görə şərqşünasam. Şərq alimində nə hadisə baş verirsə, xüsusilə İranda, mən bunu bilməliyəm. İranşünasam, daha doğrusu, dəqiq desək. Deməli, bunlar qaçmışdılar. Təsəvvür eləyin ki, bunlar heç Amerikada qəbul eləmədi əvvəlcə. Şahla, Şah Banunu da heç Amerikada qəbul eləmədi. Hansı ki, Jimmy Carter deyirdi ki, biz qardaşıq. Regionda səndən demokratik patişah yoxdur, səndən demokratik, səndən gözəl başçılıq eləyən yoxdur. Bu qaçdı Meksikaya, Meksika bunu əvvəl qəbul eləmədi. Sonra hətta Polşiyaya gəlmək istədi, Polşiyada bunu qəbul eləmədi. Ondan sonra getdi Misirə. Bilirsiniz, Misirə nəyə görə getdi? Çünki bu birinci həyat yoldaşı, bunun Misir Sultanının qızı idi, ya bacısı idi, dəqiq bilmirəm. Təsəvvür edin ki, bu yatıb şah, səhər bunu Şahbanu oyadır yuxudan, deyir ki, radioda bir xəbər eşitdim. Dedilər ki, xeyir qüvvələr artıq şərə qələbə çaldılar. Biz qələbə qazanmışıq, İrana qayıda bilərik. Bu qadın axıra kim başa düşmürdü ki, İrana burada zülm eləyiblər bunlar. Xeyir qüvvələr bunu demirdilər. Xeyir qüvvələr deyirdilər üsyan eləyənlərə. Üsyançılara deyirdi, xeyir qüvvələr nəhayət şər. Şaha deyirdilər, şər qüvvələrə qələbə çaldılar. Bu qadının 86 yaşı var, indiyə kim dərk eləmir, öz memuarında yazır ki, mən çox gözəl, adil bir ana idim bütün xalqa. Məni niyə qovdular, məni başa düşə bilmirəm. Mənim ərim, Məhməd Rəza Pəhləvi, çox gözəl patişah idi. Nəyə görə bunu qovdular? Axı, biz çox gözəl şərait yaratmışdıq. Amma xəbəri yox idi ki, bunun Tehrandan
təxminən bir 25-30 kilometre kənarda millet səfalət içindədir, rəzalət içindədir. Biyabırçı vəziyyətdə yaşayırdılar. Mən bu barədə bir dəfə demişim, elə bu kanalda deyirsən, bir dəfə özüm də, mən necə deyirlər, Tehran, mən şəhər mərkəzində yaşayırdım Tehranda, mən getmişdim bir qədər Aralıya, Aralı çıxmışdım şəhərdən və o zaman elə bildim ki, Kazeminin Tehrun-ı Məxuf kitabı var idi, yəni Qorxulu Tehran, elə bildim Qorxulu Tehranın içindəyəm, təsəvvürcü, biyabırçı vəziyyət, necə bugün bizimki Qaradağdır, Əhmədlidir, Günəşlidir, Lökbatandır, belə vəziyyətdir, belə vəziyyətdə yaşayırdılar. Bu başa düşmür ki, indiyə kimi, nəyə görə bu adil olmuyor? Ətrafındakılar deyirdilər ki, hər şey yaxşıdır, hər şey gözəldir. İndi mən ətrafdakılara da misal çəkəsiyəm, yəni, hər şey çox yaxşıdır. İndiyə kimi bu şah ölənə qədər bilmədi ki, nəyə görə bunu qovublar? Elə bildi ki, bu ədalətli padişahdır. Nikolay Çaşuskonu tutublar, Yelena Çaşusko, yəni həyat yoldaşı, vice-premier, akademiyanın, necə deyirlər, sədri. Deyir ki, axı bizim günahımız nədir? Bizdən gözəl prezident sitaba bilməzdiniz. Nəyə görə bizi siz tutmuşsunuz, həbs eləmişsiniz? Yəqin zarafa deyilirsiniz. Sonra Nikolay Çaşusko deyir ki, mən acam, mənə yemək verin. Bunun qabağına yemək qoyurlar. Bir qaşıq yeyir, deyir, bu nədir mənə verirsiniz? Dedi, yeməkdir. Dedi, ola bilməz, bu insan yeməyi deyil. Dedi, 30 ildir bu yeməkdən siz bizə yedirdirsiniz bizə. Bu həmin o yeməkdir ki, bütün xalq, Rumun xalqı 30 ildir bunu yeyir. İndi siz yiyin, görün bunu yeməyi olar yoxsa yox. Dedi ki, mənə səhv məlumat veriblər. Mən bilmirdim. Heç şey ola bilməz. Bilirsiniz, prezident olasan, padişah olasan, belə şeyləri bilməyəsən. Yox. Hər şeyi çox özəl bilirdilər. Birinci oldu İran şahı, yəni Fərəh Diba, ikinci Elena Çaşesku. O da səhv edəmsə, dekabrın 25-də bunları həbs edədilər. Aqibətini siz bilirsiniz, sonra nə oldu? Və bir də, yəni gəlir, ola bilsin, tarixdə yenə belə hadisələr olsun. Mən gəlirəm indi bu, necə deyirlər, bizim müharibədə 44 günlük müharibə məsələsinə. Bilirsiniz, 44 günlük müharibədə biz o rayonları geri aldıq ki, ermənilər bunu 91 günə almışdılar. Biz də 44 günə aldıq. Bunu Rusun silahı ilə almışdılar. Ermənilər bunu Rusun silahı ilə bizi qıra-qıra gəlmişdilər. Və biz də müqavimət göstərirdik. Həmən 91-92-ci illərdə. Amma bu rayonlar ki alındı, ermənilər tərəfindən işğal olundu. Bunlar hamısı 93-cü ildə alındı. Bir Şuşa 92-ci ildə alınıb, yerdə qalan bütün rayonlar deməli alınıb 93-cü ildə. Kərbəzərdir, Ağdamdır, Füzulidir, Cəbrayıldır, Qubadlıdır, Zəngilandır. 93-cü ildə. Bir də Laçın. Deməli, üzr istəyirəm, Laçın deməli, Əbülfəz Elçibə hakimində gələndən 3 gün sonra alındı. Amma Şuşa alınmışdı, deməli, Yaqub Məmmədovun dövründə. Yerə qalan bütün rayonlar 93-cü ildən sonra alınmışdı. Yəni, 93-cü ildə alınmışdı. Mən misal nəyə görə çəkirəm? İndi deyərsiniz, mən Leninlə misal gətirirəm. Lenin kitabları var, tomları. Orada 42-ci tomda, səhv verəmirəmsə, 42-ci tomda belə bir ifadə var ki, hakimiyyətə gəlməyən 3 yolu. Qəsdən müharibə edirsən, müharibədə qəsdən uduzursan və separat danışıqlara gedirsən. Aydın oldu? Yəni, 93-cü ildən sonra hadisə baş verdi, yəni 93-cü ildən bunu bilirsiniz. Və 94-cü ildə atəşkəs oldu. O, həmən bu günlərim, 44 gün ərzindəki bizim qəhrəman ordumuz, həqiqətən, qazilərimiz gəliblər, nə vəziyyətdədirlər. Onların halına qalan yoxdur. Təsəvvür edirsiniz, nə pis vəziyyətdədirlər. Döyüşüb gələnlər, sağ-salamat gələnlər, gəh maaşını kəsdiniz, gəh bir təzik gördünüz, qaldırdınız, gəh neynədiniz, bilirsiniz, əsəblə oynamazlar. Bunlar onsa əsəbləri körlanıb. Elə bilməyin ki, bunların əsəbləri müharibədə körlanıb. Yox, onlar qaydandan sonra əsəblərinizi körlamışsınız. Bunların əsəbləri körlanıb onsa da. Əsəblərini oynayırsınız siz. Və bu yapın qurultayında mən bir şeyin heç müharibə haqqında, müharibədə qələbə çalanlar, necə oldu, bunlar ölənlər haqqında bir kəlmə də söz deyilmədi. Mən indi qayıdıram, necə deyirlər, vice-prezident məsələsinə. Vice-prezident, bilirsiniz, əgər vice-prezident varsa, onda baş nazir nəyə lazımdır? Baş nazir varsa, vice-prezident nəyə lazımdır? Mənim yadıma gəlir ki,
Heydəliyevin vaxtında deməli Lalə Şövkət Hacıyeva var idi. O dövlət katibi idi. 40-41 yaşı var idi mən bilə. Mənim Lalə Şövkət Hacıyevəyə məhəbbətim yoxdur. Nə də nifrətim yoxdur. Mən onun yanında cəmisi bir dəfə olmuşam otağında və təəssüratım da yaxşı olmayıb. Amma bir məsələni bilirəm ki, bu qadınlığı ilə dövlət katibi idi və gedirdi. Cəbhə bölgəsinə gedirdi. Ondan sonra səngərlərə baxırdı. Həmən əskərlərlə bərabər oturdu, çörək də yeyirdi. Baxım görüm nə yeyirsiniz? Hamısına maraqlanırdı. Əgər prezident bir yana gedirsə, vice prezident oturmalıdır. Onun işini icra eləməlidir. Amma biz baxanda televizora görürük ki, ikisi bir gedirlər. Axı biri qalıb, biri iki icra eləməlidir. Mən belə başa düşürəm. Daha doğrusu, mən dövlət müşaviri, dövlət katibi, vice prezident belə olan ölkələrdə olmuşam. Mən belə məsələlər rast gəlməmişəm ki, ikisi birdən getsinlər, ikisi birdən gedə bilməzlər. Ya biri gedir, digəri onu əvəz edir. Ondan sonra bilirsiniz, bu YAP-da da, YAP elə bilir ki, bu ailə partiyasıdır. Dövlətçilikdə belə şey olmur. Yeni ailə partiyasıdır bu, yoxsa Yüksək Azərbaycan partiyasıdır. Yüksək ailə partiyasıdır. Bilirsiniz, belə məsələləri heç kimdə səsini çıxartmır, heç kimdə demir. Və YAP öz-özlüyündə heç bir necə, məna kəsb eləmir. Bilirsiniz, indi məsələ yerdədir ki, özləri də bilirlər ki, YAP artıq necə deyirlər, nüfuzdan düşüb, nüfuzda əvvəldən olmamışdı. İndi bunun ətrafına 5-6 dirək bastırıblar ki, bu bunu qorusun. Bu YAP-ı qorusunlar. 5-6 dirək bu dirəklər də kimlərdir? Güya ki, bunlar müxalifətdirlər. Bunlar cib müxalifətdirlər. Və əsl müxalifətə müxalif olanlardılar. Əsl müxalifətə. Bunlar müxalif deyirlər, heç müxalif olmayıblar, bunlar cib müxalifətdirlər. İndi necə deyirlər, bu YAP-ın ətrafına bastırılmış dirəklərdə. Amma bir şeydən çıxardırlar ki, YAP əgər yıxılsa, bunların üstünə düşəsidir. Bunlara əzəsidir. Bunu dərk eləmirlər bunlar. Mən bayaq dedim ki, sizə sözümün əvvəlində dedim ki, mən həmişə misal gətirirəm kimdənsə, nədənsə, kimlərdənsə. İndi bugün çəkəcəyim misal Anatoli Andreyeviç Gramyko, yəni Xarici İşlər Naziri Gramyko'nun oğlunun belə bir kitabı var. 1036 günü prezident. Həmən o kitabdan misal gətirəsəyəm mən. O, həmən kitabda belə bir ifadə var. Mən elə bildim ki, bu sözü Dostoyevski deyib. Amma mən belə bir soru məlum oldu ki, deyəsəm bunu Kennedy deyib. 1036 gün prezident kitabı Kennedy'yə aiddir. Kennedy bilirsiniz ki, Amerikanın 35-ci prezidenti olub və sonra qətlə yetirilib. Həmən o kitabda deməli Gramyko, yəni oğul Gramyko belə bir söz yazıb ki, hər hansı bir işə başlamışdan əvvəl ağılla başlamaq lazımdır. Ağılla. Amma ağıllı işi görməkdən ötürü təkcə ağıl kifayət deyil. Və fikir verin, ağıllı işi görməkdən ötürü ağıl lazımdır. Amma ağıllı işi görməkdən ötürü təkcə ağıl kifayət eləmir. Buna hiləgərlik də lazımdır. Mən nədənsə hiləgərlik deyəndə hamının gözün qabağına gəlir yalançılıq və biclik. Yox, hiləgərlik ayrı sözdür, yalan ayrı sözdür, bic ayrı məsələdir. Hiləgər budur ki, buna gələn badalaqları bu dəf eləyir, qarşısını alır. Bu hiləgərlikdir. Biclik amma necə deyirlər, cəmada əsaslı surətdə, əsaslı yoxdur, həqiqətə oxşayan yalanlar deməkdir. Yalan amma bilirsiniz yalanlardır. Yalan faş olmalı deyil. Hər hansı bir siyasətin kökündə yalan durur. Əgər siyasətə başlayırsansə, həmin kitabda yazılıb, yalanla başlayırsan. Amma yalan elə hədd olmalıdır ki, həddini aşmasın, müəyyən çərçivə daxilində olsun yalan. Əgər yalan çərçivədən çıxırsa, faş olursa, artıq cəmat bunu yalanın üstündə birinə beşini qoyub danışasıdırlar. Bu laf faş olasısa. Ona görə yalan deyəndə, yalanda biraz həqiqət, həqiqət deyəndə bir yalan olmalıdır. Amma yalan bilirsiniz, yalan da elə deməlisən ki, özün inanmalı deyilsən yalana. Bu siyasətdə bu lazımdır. Yalan dinən amma özün dediyin yalana inanmayasan. Əgər inansan özün dediyin yalana, bu artıq aparır çıxardır faciəyə. Hər şey yəni bir həddə olmalıdır. Sonra dördüncü deyir ki, ətrafındakilara inanma. Hakimiyyətə gələndən sonra ətrafındakilara inanma. Ətrafındakilar yalan məlumat verirlər. Nəyə görə? Özlərinin qorunmasından ötürü. Bilirsiniz, mən bir qədər yenə aşağı çıxıram. Özlərinin qorunmasına ötürü. Bugün bizim vəzifə sahibləri, deputatlar, başdan ayağa yalan.
yalan baş alıp gedir. Yalancılık bu kadar olmaz. Bilirsiniz bu nedir? Bu sadakati bildirmir. Bunlar mandatı korumak istiyorlar. Çünkü mandat bunlar için her şeydir. Mandat bunların çöreğidir. Mandat bunların obyektidir. Mandat bunların telefonudur. Mandat bunların gücüdür. Məlum oldu da bir nəfər var idi, deputat. Mandatını koymuşdu girov yerinə, pul yerinə. Deməli bunun için mandat lazım değil. Bir deputat da var idi, mandat alver eləyirdi. 1 milyona, 500 milyona bu da fahiş olundu. Bilirsiniz, mandat bunlar için her şeydir. Xalqın, necə deyirlər, harayını, faciəsini dərk etmək üçün deyil, xalqın halını yanmaq üçün deyil. Bunlarda mandat budur ki, mən sözümü yeridim, hikkəmi yeridim, sözümü deyim. Həmişə də yalan məlumat verirlər. Təsəvvür edin, bir ötən çıxışında mən bir söz demişdim. İndi mən bu məsələdə qayıtmamışam, qayıtmıram. Demişdim ki, keçən il yanvar ayının 1-dən dekabrın 30-una qədər, 31-inə qədər, yəni 20-ci ildə 597 adam intihar eləmişdi. Gündə 2 nəfər intihar eləyir. İl başlayıb artıq intiharlansa 120-ni ötüb. Bu bilirsiniz nə deməkdir bu? Bu milləti məhvə aparır. Bir din xadimdə çıxıb belə bir söz deyir. Deyir ki, intihar ən böyük günahdır. Amma bu din, necə din xadimi dərk eləmir ki, intihara sürükləyən adamlar ki var, günah onlardadır. Onlar məcbur edirlər. Hamı yaşamaq istəyir, hamı yemək istəyir, hamı geyinmək istəyir. Amma məcburdurlar, bunlar doluna bilmirlər. Neyin əsinlər? Yarı az, yarı tox dolanırlar. Bilirsiniz, həmən din xadimi hesabat verirmi özünə ki, bu nə danışır? İntihar bəli günahdır. Amma nə səbəb olur intihara? Onu araşdırmaq, kökünü axtarmaq lazımdır. Kökü budur ki, cəmaat doluna bilmir. Məhv olur cəmaat. Mən bir hadisəni deyim, mən dükan bazara çıxandım deyirəm. Hərdən çıxıram cəmaatı qulaq asım, görürüm nə danışırlar. Həmin narazılığını bildirir, bu şəksiz narazılığını bildirirlər. Gördüm bir ət mağazasının, ət satılan yerin yanından bir qadın keçdi, hamilə qadın idi, özür istəyirəm, hamilə idi. Cavan gəlin idi. Bilirsiniz, ətə baxdı, umsundu, udqundu ətə baxdı. Tez əri gəldi, tutdu bunu ərindən apardı. Bəlkə bu qadın, həmin hamilə qadın ətə yerikləyir, amma ət almağa pulu çatmır və bunun doğduğu uşaq nə olasıdır? Bilirsiniz, qiymətlər otdu, yanır. 3 aydır baş beynimiz gedirdi sizin əlinizdən. Deyirdiniz ki, xalqa şad xəbər, xalqa müjdə xəbər, xalqa sevindirici xəbər. Nə var, nə var? Maaşlar artasıdır, pensiyalar artasıdır. 3 aydır bunu bar-bar bağırırsınız və nəhayət yumurtladınız. 30 manat. Amma təsəvvürün qiymətləri qaldıranda bir gecə qiyməti qaldırırsınız. Xəbərdarlıqsınız. Xəbərdar eləmişsiniz. Bir gecə artırdınız. Benzini də, suyu da, digər şeylər də ərzaqlar amma hər gün qalxır. Elan eləməyə vaxt da çatdıra bilmirsiniz. Hər gün qiymətlər qalxır. Cəmaat doluna bilmir. Tarixdə çox rejimlər olub gedib. Mən bir dəfə demişəm, bu barədə yenə deyəsəyəm ki, bu tarixdə qalasıdır dəyənək və zülm rejimi kimi. Dəyənək rejimi kimi, zülm rejimi kimi. Necə olmuş Əbdülhəmidin dövründə zülm rejimi deyirdilər. Bu həmin zülm rejimidir. Biz görürük bunu. Millət doluna bilmir. Amma sizdə bir söz lazımdır ki, cəmaat çıxsın, getsin buradan. Bizə lazım deyilsiniz. Bu deputatlar ki var. İndi deputat məsələsinə qayıdıram. Bunların yanında bir sözü demək olmur ki, Rusiya işğal məramlıdır. Yox, bir sözü deyirlər. Deyirlər ki, torpaqlarımız işğaldan azad olunub, Rusiya da sülh məramlıdır. Torpaqlarımız işğaldan azad olunub. Dağlıq, ümumiyyətlə Qarabağ problemi bitib. Müharibə məsələsi bitib, tarixə qovuşub. Hardan müharibə bitib ki, hardan torpaqlar mənimdir ki, mənim prezidentim gedə bilmir Xankəndinə. Niyə gedə bilmir? Hansı deputatlar gedə bilirlər? Heç kim gedə bilmir. 4,4 kvadrat kilometr əraziyə biz gedə bilmirik, gedib çıxa bilmirik. Çünki Rus qoymur. Ümumiyyətlə, özür istəyirəm ifadəmə görə, bir Sıçovulu oxşayan Putin əlində avara qalmışıq. Bilirsiniz, sonra yalandan mən danışdım, dedim ki, yalan. Yalan, bilirsiniz, yalan da elə demək lazımdır ki, inandırıcı olsun. Ətrafındakılar çox adam yalan deyə bilərlər, inanmaq lazım deyil, ümumiyyətlə. Yadına gəlir, o Putin hesabat veriləndə belə bir söz işlənilmişdi. Azərbaycanda yoxsulluq demək olar ki, yoxdur, demək olar ki, ləğv olunub. 4,8% işsiz var. Bu söz 3 dəfə deyildi Putin hesabat verilən vaxtı. Və təsəvvür edin ki, bunun üstündən çox az bir vaxt ötdü. Və məlum oldu ki, həmən koronavirus üzə çıxanda məlum oldu ki, sən demə ayət 4,8% işləyən var.
İxtisarlar da hər gün ixtisarlar gedir bu sahal hazırda. Və o zaman yalan məlumat vermişdilər və mən bu kim məlumat vermişdim yalanı. O yalan məlumatı verən adama cəza düşür. Demişdi ki, Azərbaycan 4,8% işsiz var. Sonra nə oldu? Dedilər ki, həmən o işsizlər ki var, onlara ayda pul verəcəyik, 250 manat. Sonra gördülər, yox, işsizlər çoxdur. Dedilər, 215 manat. Sonra gördülər, yox, sən demə məlum oldu ki, 2 milyon işsiz var. 2 milyon da nə verdilər bunlar? 190 manat. 190 manat. Birisi yalan onsuz açılır. Bir də bir məsələ var. Əmrindən xoşbaxt olmaq olmur. Bizim iqtidar nümayəndələri çıxırlar. Yaltaqlanmaq xatirinə bir söz deyirlər. İqtidarın sözünü təkrarlayırlar. Əmr edirəm, xoşbəxt olun. Xoşbəxtlik əmrindən olmur. Xoşbəxtlik hər əməllə olunur. Cəmaat işləyə iş yoxdur, pul yoxdur, çörək yoxdur. Hamı baş götürüb qaçır. Bu da sizə sərfilik, tərk edin Azərbaycanı. Bu Azərbaycan obyekt deyil sizin üçün. Hamı gedir. Təsəvvür edin ki, nəyə görə deyirsiniz ki, yoxsulluq yoxdur, hamı firavan yaşayır. Tez-tez deyirsiniz ki, minimum orta əmək haqqı 800, 727 manatdır. Adam burada deyə yalancının. Üzr istəyirəm ifadəmə görə. Bilirsiniz, bu yalan olsa açılır. Biri alır 1400 manat, biri alır 200 manat. Bunu toplayırsınız 50.600, bunu yarı bölürsünüz olur 800 manat cəmat maaş alır. Bu orta əmək haqqı maaşdır. Orta əmək haqqı maaşı yoxdur, belə rəqəm yoxdur ümumiyyətlə. 250 manat ki, minimum əmək haqqı deyirsiniz, dolanmaq mümkün deyil bundan. Gündə də qiymətləri artırırsınız. Həmən 93-cü ilə verilən torpaqları bizim ordumuz qan bahasını alıbsa və deməli hər şey eləmək olar, qiymətləri artırmaq olar. Gündə bir şey artır, gündə ərzaq artır. 30 manat qaldırmışsınız, pensiyadır, maaşlardır, gündə də 30 dəfə başımıza vurursunuz. Bilirsiniz, sonra mən bu danışdım ki, ətrafındakilara inanma, nə məlumat verirlərsə. Sonra 7-ci budur ki, əgər sənə apardığın siyasətə qarşı, həmən kitabda oxumuşam, qarşı çıxırlarsa, onlara zor tətbiq eləmək olmaz. Bilirsiniz, xaricdə mən çox yaşamışam və görmüşəm. Komandirovkada da olmuşam, çox görmüşəm. Deməli, necədir? Bir gün müəllimlər miting eləyir. Həmən o mitingə sürücülər qoşulmur. Bir gün sürücülər miting eləyir. Həkimlər bura qoşulmur. Sabah gün həkimlər miting eləyir. Amma bizdə bugün hamı mitingə çıxmağa hazırlaşır. Ona görə ki, müəllimdir, fəhlədir, işçidir, həkimdir. Nə qədər işçi var da? 1 milyon 200 min işləyən var. Bunlar hamısı miting eləməyə hazırdırlar. Amma dəyənəkdən qorxurlar. O polislər ki var. Elə bil ki, kimin üzərinə şığıyırlar, düşmən üzərinə şığıyırlar. Mən baxdım, bu Ermənistanda da gedirdim, miting, Gürcüstanda da miting gedirdim. Həmən o mitingə baxanda mən bir şey müşahidə edim. Mən görmədim ki, nə erməni polisinin əlində dəyənək, nə gürcü polisinin əlində dəyənək. Və bir şey müşahidə edim ki, erməni erməniyə dəyənək qaldırmaz, döyməz. Gürcü gürcüyə dəyənək qaldırmaz, döyməz. Müqavimət göstərir. Müqavimət ayrı şeydir, döymə ayrı məsələdir. Baxın, təsəvvür edin ki, polislər durmuşlar administrasiyanın qarşısında. Və Ermənistanda cəmaat hücum eləyir. Bunlar xalqa müqavimət göstərirlər. Xalqın hücumuna müqavimət göstərirdilər. Xalqın hücumuna. Gürcüstanda da həmçinin. O parlamentin qabağında yığışanda polislər xalqa müqavimət göstərirdilər. Amma bizdə xalq polisə müqavimət göstərir. Bu başqa-başqa anlayışlardır. Polis döyür, bunlar müqavimət göstərirlər polisə. Bunları qarışdırırsınız. Mən bu misalı nəyə görə çəkdim? Deməli, qadınların miting idi. Bir ad da qoydunuz, feminist mitingi, nə mitingi. Mən bilmirəm, heç bəlkə orada çıxanların heç bəziləri bilmir, feminizm nə olan şeydir, feminizm nə olan məsələsi, özləri bilmirlər də. Mən əvvəl elə bildim ki, polislərin mitingidir. Çünki bir nəfərin üzərinə, bir adamın, bir insanın üstünə 60 dənə polis hücum eləyirdi. Təsəvvür, boynunu bururlar, əlini bururlar, boynunu aşağı salırlar. Nədən qorxur? Bu qədər qorxursuz xalqdan. Xalqdan qorxmaz da, xalqın dostu olmaq lazımdır. Amma mən ki, hiç gördüm ki, xalqdan qorxursunuz. Və bir də sülh məramlılar deyirsiniz. Gəliblər bura, sülh məramlılar ayrı məsələdən ötürü gəlib, onu da başa düşdüm. Sülh məramlılar gəlib, sizi xalqdan qorumaqdan ötürü. Bundan ötürü gəliblər sülh məramlılar. Deyəcəklərim bu qədər.